Ən çox bəs kimə önəm verməliyəm? Başa düşmürəm. Özümə önəm verməliyəm də. Əziyyət çəkirəm. Su nə qəşəng demişəm. Əziyyət çəkirəm. Pul qazandım. Qazandığımı sonra gedirəm alış-veriş edirəm. Gətirəm süfrəyə qoyuram. Sonra süfrəyə qoyduğumu təzədən yığışdırıram. Aparıb yerinə qoyuram. Yuram, yerinə qoyuram. Təmizləyirəm. Paltar yuram, qab yuram, ev təmizləyirəm. Uşaq tərbiyəsində məşğul oluram. Mən eləməliyəm də ən yaxşısın. Yəni evin böyüyü mənəm və hər şeyin ən yaxşısı mənim olmalıdır. Amma bu o demək deyil ki, mən ta ki bu deyirəm uşaqlara, amma verirəm qanad. Mən alanda yaxşı şey almağa çalışıram. Məsələn, toyuğun adətən yaxşı hissələrini alıram, bod hissələrini alıram. Məsələn, bu toyuğum və yaxud da qanadsa, məsələn, qanad qızardıramsa evdə hamı qanad yeyir. Məsələn, budu qızardıramsa, pişirirəmsə, budu yeyir hamı. Məsələn, bu toyuğu isə bütöv tabak eləmişdim tuxovkada. Burası mən götürdüm, indi orası da var, başqa yerlərdə var. Uşaqlar gəlib yedilər. Sən də mənim kimi olmaq istəyirsənsə, qənad quyruq bişirməməlisən. Başa düşdün? Məsələn, toyuğun tax ki, bütöv bişirim, yaxşı hissələrin evdəkilərə verim, ən pis hissəsi mən yiyim, yox. Ətsiz hissələri mən yiyim, yox. Pişirərkən ilə hamısını yaxşı hissə pişir. Özün seçmək o qədər çətin bir şey deyil ki. Əminəm ki, sən nəyin ki, mənim kimi məndən də yaxşı ola bilərsən. Özünü sevməsən, dəyər verməsən, ailəndəki kiməsə necə dəyər verəcəksən? Uşaqlarına, yoldaşına.